Salam aleykum qardaşlar. Bugünkü yorğa at yarışını biz zəfər günümüzə həsr edirik. Bir də bayraq günümüzdə. Şanlı Azərbaycan bayrağı. Azərbaycan bayrağımız daimi yüksəklərdə olsun inşallah. Allah zaten müharibəsi şəhidlərimizə rəhmət eləsin. Xahiş edirik bir dəqiqəlik sükutla şəhidlərimizi yad edək. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Allah vətənimizi, Allah millətimizi, Allah ordumuzu qorusun. Allah dəvrəyində, Allah dəvrəyində. Allah xatasını əlaq edəsin.